Bugün səhər Ermənistan silahlı qüvvələri bir neçə istiqamətdən müxtəlif növ silahlardan, o cümlədən ağır artilleriyadan istifadə edərək bizim yaşayış məntəqələrimizi, eyni zamanda hərbi mövqelərimizi atəşə tutmuşdur. Düşmən atəşi nəticəsində mülki əhali və hərbçilərimiz arasında itkilər var, yaralananlar var. Allah şəhidlərimizə rəhmət eləsin. Onların qanı yerdə qalmayacaq. Azərbaycan ordusu hal-hazırda düşmənin hərbi mövqelərinə atəşlər, zərbələr endirir və bu zərbələr nəticəsində düşmənin bir çox hərbi texnikaları sıradan çıxıbdır. Bu, erməni faşizminin növbəti təzahürüdür. Son vaxtlar Ermənistanın Azərbaycana qarşı hərbi təhribatları müntəzəm xarakter almışdır. İyul ayında Ermənistan-Azərbaycan dövlət sərhədinin Tovuz istiqamətində yenə də artilleriya atəşi nəticəsində hərbçilərimiz və bir mülki şəxs həlak olmuşdur. Heç kəsə sir deyil ki, ilk atəşi, o cümlədən artilleriya atəşini Ermənistan açıbdır. Və ilk həlak olanlar da məhz Azərbaycan hərbçiləri olmuşdur. Azərbaycan düşmənə layiqli cavabını verdi və bir santimetr irəliyə gedə bilmədi. Düşmən dayandırıldı, ölkəmizin ərazi bütövlüyü qorundu. Sarsıdıcı zərbələr nəticəsində Ermənistan tərəfi məcbur olub, acı məqlubiyyətlə razılaşdı. Və mən bu barədə demişəm, bir də demək istəyirəm. Əgər bizim istəyimiz olsaydı, biz Ermənistan ərazisinə hərbi döyüşləri keçirə bilərdik. Ancaq bizim Ermənistan ərazisində hərbi hədəflərimiz yoxdur və belə olan halda bir neçə gündən sonra atəş dayandırılmışdır. Hansı məqsədi güdürdü Ermənistan bu təhribatı törətməklə? İlk növbədə Azərbaycan torpaqlarının işğalı onların planındadır və onlar bunu gizlətmirlər. Onların hərbi siyasi rəhbərliyi Azərbaycanı yeni işğalla hədələməyə çalışırdı. Yeni ərazilər uğrunda yeni işğal siyasəti budur. Bugün Ermənistan hərbi siyasi rəhbərliyinin siyasəti. Digər səbəb Ermənistanda mövcud olan çox ciddi sosial, iqtisadi və sosial məsələlərindən ölkə əhalisinin fikrini yayındırmaq və Azərbaycandan düşmən obrazı yaratmaqdır. Digər səbəb ondan ibarətdir ki, Ermənistan hər vəclə çalışır ki, danışıqlar prosesi pozulsun və deyə bilərəm ki, buna nail olub. Məhz Ermənistanın riyakar və qeyri-konstruktiv və yalançı siyasəti nəticəsində hal-hazırda faktiki olaraq danışıqlar dayanıbdır. Və növbəti təhribatın törədilməsi məhz bu məqsədləri güdür və bu məqsədlər onlar üçün əsas məqsədlərdir. İyul ayında Azərbaycan düşmənə layiqli cavabını verdi, öz ərazi bütövlüyünü qorudu və bir də göstərdi ki, Azərbaycanla hədə-qorxu dili ilə danışan bundan peşman olacaq. Əfsuslar olsun ki, onlar üçün bu dərs olmadı. Halbuki mən İyul təhribatından sonra demişdim ki, bu Ermənistanın acı məqlubiyyəti onlar üçün dərs olmalıdır. Avqust ayında Ermənistan növbəti hərbi təhribata əl atdı. Bu dəfə Azərbaycana diversiya qrupu göndərilmişdir və diversiya qrupunun başçısı saxlanılmışdır. Azərbaycan hərbçiləri tərəfindən saxlanılmışdır və hal-hazırda ifadələr verir. Və bu ifadələrdə açıq-aydın göstərilir ki, bu planlaşdırılmış təhribatçı diversiya qrupu Azərbaycana
terror aktları törətmək üçün gəlmişdir. Mülki əhaliyə qarşı və hərbçilərimizə qarşı. Və növbəti hərbi təhribat bugün Ermənistan tərəfindən törədildi və qeyd etdiyim kimi bu dəfə onlar öz cəzasını alıblar və alacaqlar. Ermənistanın təhribatları eyni zamanda Ermənistan rəhbərliyi tərəfindən verilən bəyanatlarda da öz əksini tapır. Ermənistan baş naziri bir il bundan əvvəl işğal edilmiş torpaqlarda Xan kəndidə demişdir ki, Qarabağ Ermənistandır və nöqtə. Birincisi, bu yalandır. Qarabağ Azərbaycandır. Və mən bu məsələ ilə bağlı öz fikirlərimi dəfələrlə bildirmişdim. Qarabağ Azərbaycandır və nida işarəsi. İkincisi, bu təhribat xarakterli bəyanat faktiki olaraq danışıqlar prosesinə vurulan böyük zərbə idi. Əgər Ermənistan baş naziri deyirsə ki, Qarabağ Ermənistandır, onda hansı danışıqlardan söhbət gedə bilər? Bununla paralel olaraq Ermənistan rəhbərliyi artıq 2 il ərzində dəfələrlə bəyan edir ki, Azərbaycan Ermənistanla yox, Dağlıq Qarabağ, Qondarma Dağlıq Qarabağ Respublikası ilə danışıqlar aparmalıdır. Bu da danışıqlar prosesinə vurulan böyük zərbədir. İlk növbədə Azərbaycan heç vaxt oyuncaq xunta rejimi ilə hər hansı bir danışıqlar aparmayacaq. İkincisi, danışıqlar formatını dəyişdirmək cəhdləri bir daha onu göstərir ki, Ermənistanın əsas məqsədi danışıqları pozmaq və status-kvonu saxlamaqdır. Halbuki, ATƏT-in Minsk qrupunun həmsədr ölkələrinin dövlət başçıları dəfələrlə bəyan etmişlər ki, status-kvo qəbul edilməzdir və bu, o deməkdir ki, işğala son qoyulmalıdır. Ermənistanın bizə qarşı təhribatları bu faktlarla bitmir. Bu yaxınlarda bizim qədim, Azərbaycanın qədim şəhəri olan Şuşa şəhərində Qondarma kriminal xunta rejiminin başçısının dırnaqarası andiçmə mərasimi keçirmişdir. Bu təhribat deyilmi? Bu bizə qarşı təhqirdir. Onlar hesab edirlər ki, biz bu təhqirlə barışacaq, razılaşacaq. Onlar şuurlu şəkildə bizi təhribatlara çəkirlər və bunun acı nəticələrini onlar görəcəklər. Bu yaxınlarda qədim Azərbaycan şəhərində, Şuşada, Qondarma Dağlı Qarabağ Respublikasının parlamentin köçürülməsi haqqında qərar qəbul edildi. Bu növbəti təhribatdır. Bu yaxınlarda Ermənistan baş naziri bəyan etmişdir ki, 10 minlərlə insanı birləşdirən könüllü, dırnaqarası könüllü hərbi birləşmələr yaradılacaqdır. Nə üçün bu lazımdır? Kimə qarşı bunlar vuruşacaqlar? Bu, Azərbaycana qarşı, bax, bugün törədilən təhribatın hazırlıq mərhələsi idi. Və mən artıq bir neçə dəfə demişdim, o cümlədən BMT kürsüsündən bu yaxınlarda demişdim ki, Ermənistan yeni müharibəyə hazırlaşır və Ermənistan dayandırılmalıdır və dayandırılacaqdır. Ermənistan işğal edilmiş torpaqlarda qanunsuz məskunlaşma siyasəti aparır və bu yaxınlarda Livan ermənilərdən ibarət bir neçə ailə Dağlı Qarabağa, o cümlədən Azərbaycanın qədim şəhəri olan Şuşaya yerləşdirildi. Bu hərbi cinayətdir. Bu Ceneva konvensiyasına tamamilə ziddir. Və bu cinayətə görə Ermənistan cavab verəcəkdir. Və bu bizə qarşı növbəti təhribatdır. İşğal edilmiş torpaqlarda məskunlaşma aparmaq cinayət hesab olunur və bu siyasət Ermənistan tərəfindən uzun illər ərzində aparılır.
İş burasındadır ki Ermenistan'da mevcut olan ağır iktisadi, siyasi ve sosyal vaziyetine göre ülke ahalisi azalır. Ermenistan'da demografik böhran yaşanır. Ve onlarda insan resursları yoktur ki işgal edilmiş torpaqlarda öz adamlarını yerleştirsinler. Ona göre hariçte yaşayan Ermenilere ümit edirlər. Ve hal-hazırda bu siyaset devam ettirilir. Bununla paralel olarak bizde olan dəqiq məlumata göre bizim bazı işgal edilmiş ərazilərində Ermənistan qanunsuz məskunlaşma aparıbdır. Bizim rayonlarımızın adları dəyişdirilir, kəndlərimizin adları dəyişdirilir, azərbaycanlıların tarixi irsi silinir, bizim tarixi abidələrimiz dağıdılır, Azərbaycan məscidləri dağıdılır, təhkir edilir, bizim məscidlərimizdə Ermənistan inək donuz saxlayır. Bu bütün müsəlman aləminə ən böyük təhkirdir. Və bizim əcdadlarımızın qəbirləri traktorla dağıdılır. Bunu edən faşistlərdir, vandallardır, vəhşilərdir. Eyni zamanda işğal edilmiş torpaqlarda, bu yaxınlarda keçirilmiş hərbi təlimlər bizim üçün növbəti Ermənistanın təhribatı sayılmalıdır. Çünki bu təlimlərin bir məqsədi var, Azərbaycana hücum etmək, mülki əhalini atəşə tutmaq və yeni torpaqları işğal etməkdir. Bütün sadaladığım faktlar bir də onu göstərir ki, bugün regionda təhlükə mənbəyi Ermənistandır və onun çirkin siyasətidir. Azərbaycan heç bir təhribata əl atmamışdır. Azərbaycan sadəcə olaraq öz maraqlarını müdafiə edir, öz mövqeyini dəstəkləyir və öz siyasətini anlı açıq aparır. Biz dəfələrlə bəyan etmişik ki, Dağlıq Qarabağ əzəli tarixi Azərbaycan torpağıdır və bu həqiqətdir. Ermənistan başnaziri deyəndə Qarabağ Ermənistandır, bu yalandır. Mən deyəndə ki, Qarabağ Azərbaycandır, bu həqiqətdir. Bütün dünya Dağlı Qarabağı Azərbaycanın ayrılmaz hissəsi kimi tanıyır. Tarixi ədalət bizim tərəfimizdədir. Çünki bu bizim doğma, dədəbaba torpağımızdır. Beynəlxalq hüquq bizim tərəfimizdədir. Bütün beynəlxalq təşkilatlar Azərbaycanın ərazi bütövlüyünü tanıyır. Bütün ölkələr Azərbaycanın ərazi bütövlüyünü tanıyır. Və beynəlxalq təşkilatlar çərçivəsində qəbul edilmiş qərar və qətnamələr Dağlı Qarabağın Azərbaycana məxsus olduğunu açıq aydın təsbit edir. BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsində deyilir ki, erməni silahlı qüvvələri dərhal tam və qeyd şərtsiz işğal edilmiş torpaqlardan çıxarılmalıdır. 30 ilə yaxındır ki, bu qətnamələr kağız üzərində qalır. 30 ilə yaxındır ki, Minsk qrupu çərçivəsində danışıqlar aparılır və bunun sonunda Ermənistan müntəzəm olaraq hərbi təhribatlar törətməklə danışıqlar prosesini iflic vəziyyətə salıbdır. BMT-dən başqa bütün digər aparıcı beynəlxalq təşkilatlar bizim haqlı mövqeyimizi müdafiə edir. Qoşulmama hərəkatı BMT-dən sonra ikinci ən böyük beynəlxalq təşkilatdır ki, bugün Azərbaycan bu təşkilata sədri edir. Onlar münaqişə ilə bağlı ədalətli qətnamə qəbul etmişdir. İslam Əməkdaşlıq Təşkilatı ədalətli qətnamələr qəbul etmişdir. ATƏT-in qərarları, Avropa parlamentinin qətnamələri bizim mövqeyimizi dəstəkləyir və bizim mövqeyimiz beynəlxalq hüquqa və ədalətə əsaslanır. Biz öz torpağımızda vuruşuruq. Bugün Azərbaycan ordusu Azərbaycan torpaqlarında düşmənə sarsıdıcı zərbələr endirir. Bugün Azərbaycan ordusu öz torpağında Azərbaycanın ərazi bütövlüyünü qoruyur, müdafiə edir. Erməni əskərinin bizim torpağımızda nə işi var? Ermənistan ordusunun bizim torpağımızda nə işi var?
heç kəs üçün sirr deyil ki, dırnaq arası Dağlı Qarabağ ordusunun tərkibində olan şəxsi heyətin 90% Ermənistan vətəndaşlarından ibarətdir. Və Ermənistan işğalçı dövlətdir. Və bu işğala son qoyulmalıdır və son qoyulacaqdır. Biz haqq yolundayıq. Bizim işimiz haqq işidir və biz zəfər çalacağıq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.